Hər vaxtınız xeyir. Kanal izləyicilərimiz, Instagram və YouTube kanalına abunəçiləri. Hal-hazırda biz Masazır qəsəbəsində Qurtuluş Yaşarış kompleksinin arxa istiqamətində belə bir 5 otaqlı, sot yarımlı həyət evi təqdim edirəm sizlərə. Heyət evi sənədləri tam. Sənədi var və birbaşa notariya və dalğısat olacaq. Ev yerdən 7 daş kürsülüdür. Evin həyəti döşəməsi ağ laydaşın üzlənlib. Hasarın sol tərəfində gördüyünüz kimi bu hissədə Ağaç üçün yer nəzərdə tutulur. Burda su, yağış suyunun getməsi üçün tərəpu da var. Əsas giriş qapının hissəsidir, darvazasıdır. Burda çölün suyudur. Və burda da gördüyünüz kimi yerdən kürsüllüdür. Evin üz görünüşünü bu hissədən bir daha göstərəm sizə. Ev 5 otaqdır. Nağd satılır. Alanalıq 20 saat alanalıq yeri versin. Olmayanlara qisməti. Çox gözəl bir həyət evidir. Və bizim burda da evin zirzəmsidir. Belə bir yığıcı zirzəmsi var sona qədər izləməyə tövsiyə edərdim. Sona qədər izləyin ki, evin içində olan təmir haqqında görüntüləri və sonunda qiymətlə bağlı olan məlumatı əldə edə biləsiniz. Evin bu hissəsində kombi çıxış hissəsidir. Cərayan burdadır. Yəni kombi burada quraşdırmaq mümkündür. Belə bir giriş qapı hissəsidir. Qısa vurğulayım ki, Qurtuluş yaşayış kompleksinin arxa istiqamətindədir. Yaxınlığında məktəb var, bağçası var və Memar Əzəmətovuna gedən marshrut da var. Giriş hissədəki kimi olaraq sağ tərəfdə bizdə ikinci mərtəbəyə qalxan pilləkəndir. Birinci mərtəbədə olan xəratı göstərim. Dəhlizin özünün kombi xətti var. Və işığın ayr ayrıca belə bir cəzən hissəsi qoyulub. Burada pilləkənin alt hissəsində bizdə hamam otağıdır. Tam təmirli. Aksessuarlar danışılan hissəsindədir. Eyniylə bu hamam otağın bir dənəsi də yuxarı ikinci mərtəbədə var. Sol tərəfdə bizdə qonaq otağıdır, böyük ölçüdə. Və bir də onu göstərəm ki, evin iç qapılarıdır, bağlayıqları. Qoşa daşla tikilib, tam keyfiyyətlə tikilib. Bu hal-hazırda qonaq otağını görürsüz. Qonaqta otağın, ümumiyyətlə 28-30 kvadrat yaxın ola bilər qonaq otağıdır. Böyük pəncərəyinə, pəncərəsi birbaşa öz həyətinə baxır. Və burada da kombi xətti çəkilib. Və ən əsas da vurğulayıram ki, evin birinci mərtəbəsindən ikinci mərtəbəyə qalxsan manolit betondur. Bu hansı betondu, möhkəm tikilmiş bir evdir. Yaşılışda olmuyub. 5 otaqlı bir həyət evidir. Burda sizə mətbəxi təqdim edəcəm istərə. Belə bir mətbəximiz var. Mətbəx də tam təmirli, gördüyünüz kimi. Evin bütün pəncərləri işıqlıdır. Yəni bağlı pəncərəsi yoxdur. Burda bizim evin hasarıdır, ös hasarıdır. Tam səliqəli keyfiyyətli görünür əsməx fayrı quraşdırılır, alt hissəsi. Betondur və beton üstüdə granitlə yığılıb. Çox geniş bir mətbəx var. Və birinci mərtəbədə sonuncu göstərəcəyim evin yataq otağıdır. Əvvəl dediyim kimi ümumiyyətlə 5 otaqdır. Yəni 4 ədəd yataq otağı var, bir qonaq otaq və mətbəxdən ibarətdir. 2 mərtəbəli evlərdə birinci mərtəbədə yataq otağının olması çox hal verir ki, Və qalxıram ikinci mərtəbə və işarəti göstərəm sizlərə. Burda dəkəndir. Üstü də tam laqlanıb, tam hazır vəziyyətdədir. İkinci mərtəbə qalxmışdır. Dəqiq desəm, baş tərəfində bizdə eyvana çıxışı var. Yəni ayrıca balkona çıxışı var. Bax, belə bir balkonu var. Bir də vurğulayım ki, evin bütün kommunal xidməti var. Qaz, su, işi, kanalizasiyası var. Həmsələ daimidir. İkinci mərtəbə. İşıq zərinxəttə dairədir. Və bizim burda göstərəcəyim bir kir, sağ tərəfdə belə bir böyük hamam otağıdır. Bizim burda ən kiçik yataq otağını göstərəcəm yuxarı mərtəbədə. Yəni bu otaq üçün nəzərdə tutulub. Görürsünüz ki, tam təmirdir bura da. İkinci mərtəbə bütün otaqlardan konxətləri çəkilib. Ev təchizatı fişetdən tikilib, yəni də qoşa daşdan tikilib şəkildə köçük yaşamağa yararlı bir otaqdır. Və bir də on vurulayım ki, xalıs da döşəmənin altı betondur. Üstündə laminatdır. Və burada böyük yataq otaqlarından olan birini göstərəm sizlərə. Belə bir böyük yataq otağıdır. Sözün həqiqə mənasında böyük yataq otağıdır. Yataq dəsti rahat şəkildə yerləşəcək. Tam rahat şəkildə yerləşəcək yataq dəsti. Evin ümumi tək kvadratı 166-167 kvadratə yaxındır. Və ümumi də 5 otaqdır. Və bu da evin sonuncu böyük yataq otağıdır. Demək olar ki, ikisi eyni ölçüdə olan böyük yataq otaqlarıdır. Burada yataq dəstəranı şəkildə yerləşəcək. Evin qiyməti 83.000 manatdır, start qiymətidir. Yəni evə baxandan sonra ölkə şəkildə az da olsa endirim yəni, eləyəcəksiniz və nağd çapdır. Yuxarı mərtəbədə kombisi çəkilib, buranın pəncərəsi, yəni boş həyətinə baxır. Burda qurtuluş yaşayış kompleksidir. Sonra da izlediğiniz için teşekkür ederim. YouTube ve Instagram kanalımıza da abone olmayı unutmayın.